9'u danıştım. 9'u dedim ki danışalım da evde yoktular. Ondan sonra da gönderdi mənə qızılları. Ayın neçəsidir bilmirəm. 2-3 gün sonra bir qolbağ, bir komplekt, bir üzük. Mən də getdim satdım Əcəmidə. Harə elədin pulu? 700 manat. Pulu harə elədin? Pulu borclarımı verdim, harçladım. Faktla bağlı Zaqatala rayon polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1 və 177.2.3-cü maddələri ilə cinayət işi başlanmışdır. Cinayət işi üzrə Eristo Lomaşvili və Zibiyat üzrə Başvili şübhəli şəxs qismində tutulmuşdur. Həmin cinayətin törədilməsində digər şəxslərin iştirakının olub-olmaması, həmçinin həmin şəxslərin başqa cinayət hadisələri törədib-törətməmələri barədə istintaq əməliyyat tədbirləri davam etdirilir.